1974-cü ilin yadigarıdır bu gözəl nəğmə. Müəlliflər Əli Baba Məmmədov və Bəxtiyar Vahabzadə. Qındım payısında sevdim sevildim. Qındım payısında sevdim sevildim. Elə bilirəm ki, hiç baharam mən. Elə bilirəm ki, hiç baharam mən. Alfanca sürümlə kölgənəm yar sənin. Harda qərar dursan, orada varam. Azərbaycan radiosu. Sözü günahdır. Cahilin hər işi sözü günahdır. Eşki günah saymaq. Yar özü günahdır. Kim dirir eşkimdən? Günahkaram mən, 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 mən. Kim dirir eşkimdən? Günahkaram mən, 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 mən.